Allahümme salli ala Muhammedin ve ali Muhammed. Euzu billah es-semi'il alim. Mineşşeytanirracim. Bismillahirrahmanirrahim. Ve bihi nestaîn ve huve hayrun nasirun ve mu'in. Rabbi şrah li sadri ve yessir li emri ve hlul 'uqdatan min lisani yefkahu kavli. Her şeyden önce selam arz edirəm bütün həmvətənlər, bizi izləyən müsəlman bacı və qardaşların huzuruna və Allah mütəaldan həyatda hamınıza səadət, imanla yaşamaqlıq, həyatda günahsız, Allah istəyən, Qur'an istəyən kimi həyat arzulayıram. Və salamdan sonra istəyirəm ərz edəyim ki, bəyanınızı siz əzizlərin xidmətinə ki, bu qərara gəldi ki, hansısa bir xidməti İslam uğrunda və müsəlman bacı və qardaşların uğrunda xidmət göstərə bilək. Və o xidmət də budur ki, bildiyiniz kimi müasir zamanda ki, yaşayırıq, müsəlmanlar müxtəlif firqələrə və müxtəlif təriqətlərə bölünüblər. Və siz müsəlman bacı və qardaşların da zihinlərində müxtəlif suallar icad olunur və şübhələr icad olunur və təbiidir ki, onlar üçün məlumatı vardır İslamdan və İslam qanunundan və Qur'an əhadisdən məlumatı vardırsa onlar eləyə bilirlər bu yaranan şübhələrə və suallara cavab versinlər və qane edici cavabları verə bilsinlər. Təbiidir ki, əgər sizlərin məlumatınız olsa, siz verilən iradlara və verilən suallara ya qane edici cavab verməlisiniz, ya qane edici cavabınız olmasa məcbursunuz, ya susasınız, ya da ki, müqabilinizdə olan şəxsin dediyi nəzəriyyə ilə, fikri ilə razılaşasınız. Və məxsusən Şiə təriqətində olan müsəlman bacı və qardaşlara bu bəhs açılıbdır ki, axır zamanlarda suallar çox meydana çıxıbdır və bu suallar çoxlarını əziyyət edir və narahat edir. Eləyə bilmirlər cavab versinlər və özlərini narahat hissələr. Xülasə biz bu qərara gəldik ki, Şiə məzhəbinə tutulan şübhələr və tutulan iradlara biz cavab verək və hansısa mümin və bacı və qardaşlar bizləri izləməli ilə eləyə bilərlər bu verilən sualların qarşısında ən aşağısı aciz qalmayıb cavablarını verə bilsinlər. Bildiyiniz kimi biz Şiələr və Əhl-i Beyt tərəfdarları və Əli ibn Əbi Talib əleyhissalamın təriqətinin davamçıları və Həzrət Peyğəmbər Əşrəmin sallallahu aleyhi və səlləmin vəsiyyətinə əməl edərək bu yolu tutanlar Əhl-i Beyti tutublar və Əhl-i Beytin yolu ilə gedirlər və buna görə da dəlilləri və sübutları var Peyğəmbər Əşrəm sallallahu aleyhi və səlləmin bizlərə buyurduğu hədisin davamçılarıdırlar. Bu mənayla ki, biz ərz edirik Peyğəmbər Əşrəm dünyasını tərk etməmişdən qabağa bizlərə öz Əhl-i Beytini və Qur'an-ı Kerimini Qur'an-ı Kerimi vəsiyyət etdi və bizlərə tövsiyə etdi, getdi, dünyasını dəyişdi. Bunu, bu hədisi başqa bizlərə irad tutanlar isə belə bir sual verirlər ki, sizlər ki, Əhl-i Beyt əleyhissalamın yolunu gedirsiniz. Axı, Peyğəmbər Əkrəm bu fərmayışı başqa bir ibarətlə bəyan etmişdir. Buyurmuşdur ki, mən insanlar, siz insanların arasınızda Qur'anı və Əhl-i Beyti qoyub gedirəm, yox, bəlkə də siz insanların aranızda mən Qur'anı və öz sünnəmi aranızda qoyub gedirəm. Biz dəlillər və sübutlar Əhl-i Sünnə qardaşların bildiyiniz kimi onların da mötəbər və hədislər cəm
toplusu kitablar var ki, onlara sihəh deyirlər. Sihəh sittə kitablarından hədislər cəm etmişik ki, hansı ki bizim əhl-i sünnə qardaşlarımızın öz mühəddis və raviləri bizlərə bu hədisləri təsdiqləyirlər ki, xeyr, Peyğəmbər Əkrəm sallallahu əleyhi və səlləm bizlərə əhl-i beytini tapşırıb getmişdir. Pəs, bu sualla demək olar biz başlamaq istəyirik ki, görək Həzrət Peyğəmbər öz fərmayişində, öz hədisində bizlərə əhl-i beyti hansı ibarətlə tövsiyə etmişdir? Sünnə alimlərimizin Səhih-i Müslim kitabında ki, orada Müslim səhih hədisləri cəm eləyib, Müslim öz səhih kitabında Zeyd ibn Ərqəmdən nəql edir ki, Peyğəmbər Əkrəm bir gün Məkkədən qayıdarkən Məkkə ilə Mədinə arasında yerləşən Xum adlı bir suyun kənarında dayandı və müsəlmanlara xütbə bəyan etdi və o xütbəsində belə buyurdu: Ələ əyyuhənnas فَإِنَّمَا أَنَا بَشَرٌ يُوشِيكُ أَنْ يَأْتِيَ رَسُولُ رَبِّ فَأُجِيبُ Ey insanlar, mən də sizin kimi bəşərəm və mən də Allah tərəfindən bir gün əmr olunacaq, Allahın ölüm Əzrail nazil olacaq və mənim də canımı alacaq. Bir sözlə, mən də bir gün dünyamı tərk edəcəm. Mən də bir gün vəfat edib gedəcəm. Bəs lazımdır ki, özümdən sonra siz insanlar arasında mənim xəlifəm və vəsiyim kim olacağını bəyan edin. Və ənə tarikum fikum əthəqəleyn. Və mən siz insanların arasında iki bahalı əmanəti, iki dəyərli ağır əmanəti qoyub gedirəm. Əvvəlhuma kitabullah fihil huda və nur. Fəxudu bi kitabillah və istəmsiku bih. Ki, Peyğəmbər buyurdu ki, insanlar, siz bu dəyərli iki şeydən biri ki, Qur'an-ı Kerim ola, əvvəlincisi Qur'an-ı Kerimdir və Qur'an-ı Kerimdə hidayət və nur vardır. Möhkəm ondan yapışız və ona tərəf sığınız və ondan ayrı düşməyin. Sümmə qal, sonra Həzrət Peyğəmbər belə buyurdu: Və əhl-i beyti və mənim əhl-i beytim uzakkırukumullah fi əhl-i beyti uzakkırukumullah fi əhl-i beyti uzakkırukumullah fi əhl-i beyti. Həzrət Peyğəmbər hədisin bu hissəsinə çatanda üç dəfə bəyan etdi ki, ey insanlar, ey müsəlmanlar, mən ikinci əmanəti ki, sizlərə tapşırıb gedirəm öz əhl-i beytimdir. Ki və əhl-i beytimin barəsində sizi Allahı yada salıram, xatırladıram Allahı o anda ki, mənim əhl-i beytimi siz unutmayasınız. Bu hədis Səhih-i Müslimin 4-cü cildinin 1803-cü səhifəsində bəyan olmuşdu. Hədisin nömrəsi 2408. Əbdülbaqi çapında bu hədis nəql olunmuşdur. Bu hədisi müxtəlif ravilər, müxtəlif biraz fərqli olaraq bəyan etmişlər. Həmçinin Darəmi də öz sinən kitabında 2-ci cildinin 431-ci səhifəsində bəyan etmişdir.